Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Aygün Mahmudovaya ağır itki üz verib. Axşam Nöqtəaz xəbər verir ki, ifaçının atası Arif bəy vəfat edib. O bir müddət əvvəl koronavirus infeksiyasına yoluxub. Bu haqda Aygünün rejissor həyat yoldaşı Kənan Mahmudov məlumat yayıb. Qaynatam Arif bəy haqqın dərgahına qovuşdu. Allah sizə rəhmət eləsin Arif bəy. Lənətə gəlmiş koronavirus deyə o bildirib. Allah rəhmət eləsin.